Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi Azərbaycan komandası Tokyo 2020-yə Olimpiya oyunlarında 4-cü medalı təmin edib. Azxeber.com-un məlumatına görə buna 65 çəki dərəcəsində yer alan sərbəst güləşçi Hacı Əliyev nail olub. 3 qat dünya və 3 qat Avropa çempionu yarım finalda Hindistanlı Bacıran Kuniya üzərində 12-5 hesablı qələbə sayəsində finalı yüksəlib. Final görüşü avqustun 7-sində keçiriləcək və İdman TV-də canlı yayınlanacaq. Qeyd edək ki, Hacı Əliyevri 2016 yay Olimpiya oyunlarında 57 çəki dərəcəsində bürünc medal qazanıb.